19. əsrin əvvəlləri, 18. əsrin axırlarında belə bir Fransada diplomat olub. Joseph Gabinon. Axtarmayın, bunu tapa bilməzsiniz siz. Joseph Gabinon'un, o həm filosof olub, həm yazıcı olub, həm diplomat olub, həm tarixçi olub. Çox samballı bir adam olub. Hətta bir əsəri də var bunun, Şamax rəqqasəsi. Onun bir sözü var. O deyir ki, heç bir millət öz əqli keyfiyyətlərini azlığından itib yox olmur, məhv olmur. Millət fəaliyyətsizlikdən itir, yox olur, məhv olur. Necə ki, bugün biz fəaliyyətsizlik, fəaliyyətsizlikdən də məhvə doğru gedirik. Dövlət isə, deməli, qanunların pozuntusundan itir, yox olur. Qanun təbəqələri bölünəndə dövlət yox olur. Mən misallar gətirdim. Təsəvvür edin ki, yenə bir misal gətirdim. Bizdə hətta yazılmamış bir qanun da var ki, bəyək mən misallar gətirdim 7 yeri bölünməsinə. Bir məsələ əlavə eləmək istəyərdim bunların arasında olan, deməli, erməni əsirlilər. Bunlara heç bir qayda qanun yoxdur. Məsələn, bir başnazirin mavinin nəvəsi. Başnazirin mavini. Ələsonov idi. Hində o başnazir deyil, onun nəvəsi. Adam öldürdü, iki nəfəri öldürdü, üç nəfəri yaraladı, 3-4 ay getdi, həbsdə oldu, mən bir deyilənlərə görə, mən yenə inanmıram, çıxdı. Nəyə görə bu əhv olundu? Ona görə ki, bu nənəsi ermənidir. Və bütün ermənilər, ermənilərlə qan qarışığı olanlara çox böyük şərait və imkan yaradılıb. Bunlar üçün də qanun yoxdur, bunlar üçün də yaşıl işıq var. O deputatlar ki, var idi. Mən çıxış eləyəndə, bir il bundan əvvəl, il yarım bundan əvvəl deyəndə ki, deputatlarımızın çoxu, vəzifələrimizin çoxu ermənilərlə qan qarışığı var. O zaman mənə deyirdilər ki, İsfəndiyar ad versin. Mən çox, necə deyirlər, düşündüm bu barədə. Həməşə də mən ad vermişəm. Hər çıxışımda bir iki erməninin adını verirəm. Görəsən o deputatlar onlara nə edirlər? Hətta mən ayın 20-sində, 21-də avqustdayım. Bir erməninlə qan qohumu olanın adını çəkdim və yer-yerdən üstümə hürdülər mənim. Müxtəlif qəzetlər vasitəsilə yazmadılar, hürdülər məhz. O deputatlar niyə bunlara cavab vermədi? Axı mən faktlarla demişdim ki, bu adam nənəsi ermənidir. Nəyə görə erməniləri belə biz qoruyuruq? Və özümüz də deyirik ki, bugün sabah biz işğal olmuş ərazilərimizi geri alasırıq. Haradan alasırıq geri? Niyə özünüzü aldadırsınız? Bir dəfə demişəm, yenə təkrarlayıram, Schopenhauer'un belə bir gözəl sözü var. İnsan yeganə məxluqdur ki, bunu aldatmaq qeyri-mümkündür. Amma ən çox da aldanılan insandır, aldanılan. Ona görə ki, insan eşitmək istədiyini eşidəndə aldanır. Biz ancaq eşitmək istədiyimizi eşidəndə aldanırıq. Bəli, Qarabağı alasıyıq. Amma bir şey bilmirik ki, Qarabağı bizə unutturmağa çalışırlar.